Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Azərbaycan 2027-ci ilə qədər Ermənistanın konstitusiya dəyişikliyi ilə bağlı bəyanatları ciddi qəbul etmir. İdavam vaxt qazanmaqla bəhanələrlə məşğuldur. Onun məqsədi erməni ordusunu gücləndirməkdən ibarətdir. Düşünürlər ki, bu halda revanş ala biləcəklər. Bu baş verənlər isə yeni müharibə riskini artırır. Bugünlərdə qondarma rejimin il dönümü ilə bağlı İravanda keçmiş hərbi canilər Robert Köçəryan, Samvel Şahramanyanın Qarabağ ermənilərinə müraciəti bir daha göstərir ki, ciddi şəkildə bir neçə aydan sonra Azərbaycan tərəfindən Ermənistana təzyiqlərin edilməsinə şahidlik edəcəyik. Bunu Telegraf.com açıqlamasında siyasi ekspert Zaur Məmmədov deyib. O bildirib ki, bir neçə il ərzində Ermənistan sülh müstəvisində heç bir addım atmadı. Stop. Hətta Azərbaycanda keçiriləcək COP29 dövründə sülh müqaviləsini imzalamaq üçün şans var idi. Amma Ermənistan əlində olan bu şansdan istifadə etmədi. Bu hadisələr onu göstərir ki, Ermənistan ona ünvanlanan sərt ultimatumlardan belə nəticə çıxarmadı. İlk növbədə Zəngəzur ərazisi və Göyçə gölünün Şərqi Azərbaycan sərhədində olan ərazilər silahsızlaşdırılmalıdır. Bununla bağlı nümunələr mövcuddur. Birinci və ikinci dünya müharibəsində Almanya, İraq nümunələri var. Ona görə də Ermənistan silahsızlaşdırılmalıdır. 30 il işğalçılıq edən və indiki halda məğlub olmuş Ermənistanın silahlandırılması elə qərbin özündən soruşulmalıdır. İntensiv şəkildə Ermənistana hücum silahları verilir. Heç bir öhdəliyi yerinə yetirməyən, Zəngəzur dəhlizini açmayan, sülh müqaviləsini imzalamayan Ermənistana yanaşma dəyişməlidir. Azərbaycan tələb edə bilər ki, Ermənistanla sərhəddə buffer zona yaradılsın. Əgər bunu etməyəcəklərsə, Azərbaycan silahlı qüvvələri Göyçənin şərqində və Qərbi Zəngəzur bölgəsində özü həmin şəraiti təmin etməyə vadar olacaq. Nə qədər gec deyil, Ermənistan bunu etməlidir. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.